Bir gün yuxudan oyandığınızda yoldaşınızın, uşağınızın veya hər hansısa bir doğmanızın yerinə başqa birinin keçdiyini düşünün. Ancaq bu insanlar doğmalarınızın əkizi qədər birəbir eyni görünürlər. Nə hiss edərdiniz? Qırx yaşlı Mary uşağına qarşı aqressiv hərəkətlər etdiyinə və onun həyatı üçün təhlükə yaratdığına görə psixiatrik müayinəyə göndərildi. Mary'nin iddiasına görə onun 9 yaşlı qızı Sarah dövlət və ya hansısa bir qurum tərəfindən qaçırılıb və onun yerinə eyni görünümlü başqa biri gətirilib. Mary hətta əkiz uşaq dünyaya gətirdiyini, lakin xəstəxana qeydlərində yalnız Sarah'nın doğumunun sənədləşdirildiyini deyirdi. O hərdən qızının məktəbinə gedib, onu götürməkdən imtina edərək, "Mənə əsl qızımı verin, nə etdiyinizi bilirəm," deyə qışqırırdı. Tibb işçiləri, dost tanışları və qohumları Sarah'nı onun uşağı olduğuna inandırmağa çalışsalar da, lakin Mary Sarah'nın onun əsl qızı olmadığını düşünməyə davam edirdi. O hətta bir dəfə əsl qızını başqa bir insanın maşınında gördüyünü və həmin insanın Mary'ni görən anda maşını ilə oradan sürətlə uzaqlaşdığını deyirdi. Mary'nin müalicəsində dərman təyin edilsə də, bu Mary'də müsbət nəticə vermədi. Hətta növbəti günlərdə dərmanın dozası artırılsa belə, heç bir dəyişiklik müşahidə olunmadı. Bu müddət ərzində Sosial Xidmətlər İdarəsi Mary'nin valideynliyə yararlı hesab edilənə qədər qızına qəyyumluq tələb etdi. Məhkəmədən sonra Sarah Sosial Xidmətlər İdarəsinin nəzarətinə verildi. Bir müddət sonra Sosial Xidmətlər İdarəsinin ana və qız arasında təşkil etdiyi görüşdən Mary imtina etmişdi. Çünki o, hələ də Sarah'nın onun əsl qız olduğuna inanmırdı. Sarah anası haqqında bunları deyirdi. "Anam mənim onun qızı olduğuma inanmır. Amma mən hələ də onu çox sevirəm." İlkin müayinədə bütün simptomları nəzərə alaraq, psixiatrlar heç düşünmədən Mary'yə bu diaqnozu qoymuşdular. Capgras sindromu. Bu sindrom ilk dəfə 1923-cü ildə Fransız psixiatr Joseph Capgras tərəfindən nadir bir xəstəlik olaraq təsvir edilmişdir. Capgras sindromu bir insanın ailə üzvü, dost tanışı, hətta ev heyvanı kimi yaxın birinin eyni görünsələr də başqa biri ilə əvəz edildiyinə inandığı nadir bir nevropsixiatrik xəstəlikdir. Bu özünü aldatma inancı çox vaxt qorxu, narahatlıq və paranoya hissləri ilə birlikdə müşahidə olunur. Capgras sindromunun dəqiq səbəbləri tam olaraq bilinmir. Lakin bunun beynin tanış üzvləri tanıma və incələmə qabiliyyətinin pozulması ilə əlaqəli olduğu düşünülür. Bu sindrom demans travmatik beyin zədəsi və şizofreniyada daxil olmaqla müxtəlif nevroloji vəziyyətlər nəticəsində baş verə bilər.
Kapqara sindromunun müalicəsi adətən altda yatan xəstəliyin müalicəsini əhatə edir. Bu tez-tez psixoterapiya, dərman və ya hər ikisini əhatə edə bilər. Müalicə nəticəsində insanın tanıma qabiliyyəti adətən yaxşılaşır və Kapqara sindromunun simptomları azalır. Ancaq bəzi hallarda bu simptomlar qalıcı olaraq qala bilir.